Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Paşinyan kütünün iclasında Azərbaycanla bağlı sərsəmlədir. Konkret az xəbər verir ki, Qazaxıstanın təşəbbüsü ilə çağırılan kütün kollektiv təhlükəsizlik şurasının növbədən kənar sesiyası olub. Sesiyada Nikol Paşinyan çıxış edərək Azərbaycanın ünvanına böhtanlar səsləndirib. Qazaxıstanda olduğu kimi Dağlıq Qarabağda 44 günlük müharibədə kənardan terrorçular gətirilmişdi. Biz beynəlxalq terrorçularla üz-üzə qalmışdıq. Kollektiv Təhlükəsizlik Müqabiləsi Təşkilatına üzv dövlətləri yeni təhlükələrlə üz-üzə qala bilər Paşinyan cəfəng sözlər danışıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.